Kanala abone olmağı ve bildirişler açmağı unutma. Ha, gözde diyorum babaş, ne kadar pulun var? 500 doktor. Demek sağında Allah şey. Sağ, misyon pulunu sağ verin. Belli Allah razı olsun. Ne prosto malı. Babaşı çatır, babaşın pulu çok. Ne prosto her eşit. Babaş ne oldu sen, niye koşulmadın? Geldim, bu adaletsizlik mence gelir. Çünkü babaşın hemşe çok pul olur. Prosto hemşe heştir o pul. Kabul edin, heştir bile. Sağla heştirme bile. Delorya. İş orasıdır da, o heştir. Sen de dersen ki, babaşın pulu azdı. Ona göre bütün misyon pulunu babaşa verir. İfsiyon bile, babaş yine kaçtır, o yine babaşın pulu azdır. Ama okay, bilsem ne de pul? Pul karış demek için, pul karış demek için de da Burad. Burad, öyle çıkır ki, benim pulum çoktu ama kaçtır. Gerbe bir tema, sen, neyse. Yine ne de görüm, sen niye DeLorean almışsın indi? Çünkü pulum yoktu. Ayşe, ben size pul vermirim. Yerin getir. Berras. Fokras, Ne kadar da oynamırdık he, uydu. Ah, bülent, yine 4 saat kompüterin kabağından çıkmırız. Razminka, Razminka. Gedirik, dağıtsınlar. 2 saat Razminkadır, 1 saat başa düşməkdir, 1 saat baxdır. Allah he, eba Razminkamız da var elə. Birbirimizə baxırıq. Ayyuk, bu misyalar en asanda olur, Ebrat. Bu misyalar en asanda işler asla olur. Ama eyni paltar götürüb bülə. Neyini sən olsa eyni taliyə bölüşəcəyindən sonra? Hamıza paltarın heç bir önəmli. Ay sən məndən nətə tez ya qalxsın. Tabancası var. Ben Ferrari'm, gözümün Ferrari'm. Ferrari'mi gördünüz, Ferrari'mi gördünüz. Minyona. Prostan mallayam axı. Gürt. Şaşırtım, sen ne yapacağım ben. Zındır, təzə maşın deyil. Ay deyən ey, abla. Ya da maşın nətə sürürdülər. Abla. Yedən sürüm. Maşın nətə sürürdülər yadımdan çıxıb. Ay, bir maşına niyə minmədik hamımız? Bax, bu nə hoqqadı çıxardırıq. Yaxmaq bilə, Forever. Mark. Maşın dəqiq sürə bilirsən maşını. Dur, sıfır burad. Dur, sıfır. O veri bir Tokyo. Tokyo drift maşını var. Ben o sevgili maşını inmədik. Nə bilim. Onsuz da gev tank götürməliyik. Babaş, gəl bir dənə buna min, bunu sürdə sən canım, pabura çıx. Mənim qoyub gedib siz bir dənə poxlayın. Gəl, Mark, babaş, gəl. Varının da, hə, mənim varım. Hələ indi tank götürməyə gedirik. Tankı götürəcək hələ. DeLorean-dan getsəydik, DeLorean-dan. Bir saniyə içində çatırız. Amma DeLorean götürmək olmur da missiyalarda, məsələ odur. İnan, mən DeLorean-da sən sürsəydin, yenə də bir salıbdım. Hə, orada sudur, ora sudur. Elə eləmə ki, 1 kilometri piyada gedək. Burada Liboy maşına vurub gedə bilərik yəni. Sən can, atsanız qalıb, adam kimi sürdən olar. Qumluq üçün maşın deyil, təkərəri qum maşın, təkərər deyil. Həni yaxşı sürürəm bu oyunda. O 100%-dir. Hətta o qədər yaxşı sürürsən, çəngi mən sürəcəm. Mən prosto sürsək bu maşını öyrək geçməyəm çox. Gördünüz ki, maşın arasına necə keçdim, hə? Necə gördünüz ki, hə? Necə gördünüz ki, ola bilməz, hə? Bizdə bolsa. Oy bla, şey söhbəm nofşadı ye. Hansı şey? Ayda yaxşı da, nə olar ki? Karantində küçədə cəmi 2 dənə maşın var. Hantıda bura. Qazaya düşüblər. Nə olsun minməlidir, yadına tanka, sürə. Tanka, fərqi yoxdur, sesə bilərik, amma tanka minək. Mən sürə ***dim. Üzür, mən mindim, loq. babaş qo minsin. Min. Ala babaş binsin qoy. Mak düş mak düş. Düş qoy mən sürüm, düş. Mənə fotoğrafım da düşür, ey mini. Düş. Bir dənə fırra, tüsəyə fırra bir dənə. Mənə risk fırra bir dənə, risk, razvarot. Ay, mən də teleport elədim, nəsə var. İndi gözlə, indi tərs razvarot. Ala ters yaxşı, neyse sevindi bəsdin.
Gel min min. Davay sür gittik. Ara min. Ara gelir. O başlarsan patladın buranı. Aa. Dinledim bu hemen de. Maşınımı patladığını söylemişim. Ele de bilirdim, ele de bilirdim. Konuşuyorum bak Google Pixel değilsen. Danışıyorum Google Pixel'ın neye zordu. En ilk ve en esaslarından biri kamera. En stabil ve en süratli Android sistemidir. Çünkü temiz Android'e en yakınıdır. Çünkü max minimum nagrojunla sistemi vardı öyle bil ki. Ve şeydi, Geekovski de aparat. Ve en ilk update'ler, bütün update'ler ilk Google Pixel'e geldi. Çünkü Android Murat, Google. Murat, ben Azerbaycan'dan başka dil saymıyorum. Ay bla, kurumanı patlattız diyen de kuruma yoktu indi burada. Ne kuruma, ne katılıyorsun? Oh. Kuruma. Kuruma. Kuruma perdole bla. Kurva perdole dedim. Ben de kuruma dedim. iPhone 4 brat, iPhone telefonu değil. iPhone asli oyuncaktırı. Ben Apple kampanyasını hoşluyorum şeye göre, injinyerine, dizayna göre. Bak uşaqlar, benim telefonum ilk olup. Ne olup? Sony Ericsson olup. Aa bratan mendi. W910i. Ha, ondan sonra da ne işletmişim? Nokia Lumia. Nokia X6. Yok. Bəli, o vaxtı Xperia modelinden şey vardı, X6 vardı. Sensoru kalın, böyle 72% sabına oxşar bir telefon idi. Ağ. 32 GB yaddaşla. Ala 06 çağırmıştım. Ay, mənim yer yoxdur. Amin. Bəs o 06'ya verməliyəmmiz? Baba, şu bir maşın telefonu versin. Aşı xiyar. Gəlin hamı zeyni maşınam neyində ha? 06'ını götürürken mənə çat yaxşı. Ete vızıv bu. Ha, vızıv atıram sana zəki. Ha, babşim. Ondan sonra hansı telefonum var de, dayan. Ha, Nokia N9. Sofya. Nokia N9, N9'dan sonra bir ara telefonum olmadı, sonra yaxşı imtihan verdim deyə, ya nə idisə bilmirəm, şey, iPhone 5S hədiyə elədilər. Əmim hədiyə eləmişdi, yadıma düşdü, hə. Onu da göz bəbəyi kimi qoruyurdum, çünki əmim hədiyə eləmişdi, sonra bir dəfən dedi ki, hə, dedi, neyin isə, ne, sat geçsin. Dedim, bir dəfən dedim ki, hə, dedim, bax, sən hədiyəndir deyə şey eləmək istəmirəm, da satmaq istəmirəm. Onda daha qəşəng telefonu almaq var idi imkan. Ha, dedi, ay sat geçsin, beyninə də batırma, təzəsini verərəm nə vaxtsa. Dedim, yaxşı, ondan sattım. Ondan sonra sattım, aldım Xiaomi'ni. Sattım, aldım Redmi Note 5 Pro. Redmi Note 5. Cənnət başladı. Redmi 5 Plus, Note 5 Plus, Plus Pro deyildi. Zənnət demeyeyim, bilsem, bax, işlətdiyim telefonlar arasında en rahat telefon, knopka telefonu Sony Ericsson o heç, ama hakikaten Xiaomi, yani mən verdiyim pula dəyər. Ondan sonra Note 6 Pro aldım, hətta indi pulum olsa Note 6 Pro'nu da əlavə saxlayaram, Note 7 alaram əlavə kamerasından görə. Note 8 Pro, Note 8 Pro məhz. Burası indi lap yaxşı kameralı bir telefonlar çıxıbdır. Nə bilim, indi tajı o qədəm çıxdı ki dalbadal ətağa. Qız zaten kameranı neynirsən o qaç? Telefonda kameranı neynirsən? Yaxşı, iPhone nəzərin kameramı? Anı, mən bax iPhone, bir dəqiqə məndəki telefon iPhone 8-dir. Bunu da sevməyimin ən böyük səbəbi odur ki, mənim tarix boyunca ilk telesinəm mənim olub da yəni. Nəyin olub? Telesinəm? Sırf mənə görə bu telefon alınır. Gedilib mağazaya və bu telefon mənə görə alınır. Ona yani, göre bu telefonu hoşdursan sen. Bu tarixdə yani ilk dəfə olmuş hadisə də həmişə mənə ya nə bilim anamın ya bacım oxuna evdəkilərin telefonu verilib. Can Murat. Bu telefon mənə alınıb. Karobka telefon işlədi sən deyə yeri başqadır. Başa düşürəm səni. Mən Note şey Note 5 Plus şeydə Xiaomi ilk Xiaomi-ni AliExpress-dən sifariş eləmişdim. O karobka hissinə heç nə vermir. Bu mənə alınır. Mən bir şey deyim. Mən sən o dediyini çox əla başa düşürəm. Çox yaxşı başa düşürəm. Ona görə də bilirəm. Və amma prosta ki mən telefondan başı çıxan bir adam kimi iPhone 8-ə telefon demək istəmirəm. Ay bula. iPhone-larla Android-lərin, iOS-larla Android-lərin şeyləri bilet müharibəsi. Mən çatdım ya tanka.
Sattın diye kart etti mende s***a. Mende de gitti ama ben özür sattım. Oluyor, ikrar etti de. Ama ben özür satmışam. Hayda şeytan diye partlat mağı. Size kartı göstereyim, beni hara gitmeye lazım. Bırak, sen eyle bir tane onu. Şeyle, benim... Bunu şeyle eyle. Cızı. Ben çıkayım. Beni... Sönder. Tankı fırladım ha, de gözde. Tankı neden hoppandı yerinde. Bağışta. Gözü kumaya çıktım, onun lülüyle beni fırlat. Çok iki mənalı fayda çıktı, lülüyle fırlat. Davar, fırlat bile, oy bile, ne zor öyle. Möhkem öyle yersin gelin bu gözde. Oy bile, möhkem bile. Bak bir tane bir şey diyeyim sana, ilk telefon anlayışı nedir? O ki telefon sənin deyil. Bir də ola bilər, bir də ola bilər ki, evdəkilər falan işlədir. Elə yox. O ki sənin telefonun özündədir və o dərəcə rahatsan ki, sənindir. Sən 18 plus fayllar saxlayırsan telefonunda. Yəni mənim ilk telefonum deyəndə bunu nəzərdə tutsan. Bir dəqiqə, baba, sən heç Android telefon işlətmirsən? Samsung'um olub. Samsung. Ay, bilə bax, Samsung kəstəcə vot imin ona görə çox insan Android-dən zəhləsi gəlir, çünki Samsung işlədir. Allah Samsung'un Android Android'di mi? Ay, ben de onu derim de Samsung'un Android değil hem Android. Samsung A3'üm olur. Allah baba evde bir dakika J5'di J3'di ne bir tane telefon var Samsung Ghost Grand kim istifade edirəm o derece. Oy böyle. Ama yok ben hakikaten Ghost Grand'ım bunu. Yani böyle əsl Ghost Grand'da böyle sırtmışam Ghost'a falan. Şey no kötüsü son. Ya var birinci Siemens olup mende. O da elə geçe Gozgran idi. Nokia 3310'dan hiç geri kalmırdı. Sonra mı geçsin elə Nokia 3310'uydu yoksa neydi? Yo 5310'uydu deyəsən. Bir ara 63000 da işlətmişəm hə indi yadıma çıxdı. 5310 Nokia 5310 çox məşhur. Aa, da Sony Ericsson'dan sonra Nokia N82 işlətmişəm. Sibian nədir belə? Sibian pis bir şeydi. Symbian sistemiyle, yo Symbian sözüm Google'la aktar başa çıkarsın. Symbian sisteminde N82 kamerası değişir, sesi de kolonka. Bu arada Nokia X6'ını bir siz ne tür kırmışam? Abla. Ne vardı o? Battlefield Challenge. Ben desem ne telefonlar çıkartmışam, vabşe şöyle çıkartsın. De, davay. Blackberry. Ben Blackberry işletmişim. Uy bre. Qaqam, varlı hayat. Qulaq as, işlettiğim en birinci Android telefon ne olsa yaxşı. Vertu ile Blackberry'ni səhv salma. Yo. En birinci işlettiğim Android telefon Acer. Acer? Valla Razer yox, Acer amık. Mənim ilk notebookumun modelidir. Acer. İlk kanal açtığım notebook Acer'da amık. Acer V3 571G 2012-ci ilin modeli. Bak indi deyirəm ki Acer telefonum var, inan var idi də. İnanmırlar. İndi kaç ki o qalsaydı indi əlimdə. Vay blə, itirdin dedim bir səhəm nə yadıma düşdü. Bu 11-ci sinifdə oxudum vaxtı Lumia işlədirdim. Lumia 625 3G ilə qabağı kamerasından. Qulaq as. Marşırda işdə minmişəm. Şalvarım da elə şalvardı ki, cibi sürüçəkdi də. Cibimdən çıxartdılar marşırda telefonu. Aa, sən danışıbsan, danışıbsan. Allah danışmısan nədir? O göt ağrısı idi o telefonu itirmək. Brat, indi bax, indi keçmişə baxanda başa düşürəm ki, Lumia da işlətmişəm. Hər şeyi işlətmişəm iPhone-dan başqa. Belə iPhone da işlətmişəm. Nə brat? Orasıdır ki, iPhone'a pulum var idi, özüm almamışam. Bak, bax, mən iPhone işlətmiş adam kimi. Yəni, düzdür, 5S, bəlkə bir dənə 5S işlətməklə okey deyil. Məsələn, əmimdə iPhone X idi. Onda da bir ara işlətmişdim də. Sözümün canı nədir? Mən iPhone işlədən adam kimi nəyə başa düşdüm? 1. Telefon çox tez dolur. 2. Sərbəst deyilsən telefonda. Fail sistemini hər tərəfdən blokluyublar, limitliyiblər. Yəni jailbreak eləməlisən. Jailbreak də gözdə, eləmə, garanti nəsə poxu çıxsın. Bir dənə iPhone-da nə xoşuma gəlir? iCloud. iCloud-a düşdüsə, sənin telefonu oğurlandısa, sənin telefonunu x** işlədər. Yəni geri zapsasda getməlidir, ya da ki içini söküb nəsə eləyirlər. Son vaxtlarda da düzdürcə iCloud-u da açırlar. iPhone-da Apple servisində işləyən tanışlar olanda
danışırsan da, yəni müəyyən bir məbləğ qarşılığında açılır. Ha, o şey, onun əziyyəti telefonda çox. Ay Schumacher. İlişdi gal. Ay demə kilişdi da, nə olar ki demə. Ay sal fırlama, ay sal fırra, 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 ay sal da var. Ayla ot yandı, ay meşə yanğını. Ha yanacaq diri diri. Düş qoy mən çıxardım, düş qoy mən çıxardım, düş. Ay kumbura atın bir dənə bura. Ay sal, davay, davay, davay. Ay, ay, ay maşallah, biraz qaldı, biraz fırra. Lüləyi yerə, lüləyi yerə. Ay sal o tərəfə. O tərəfə, fırra. Fırra, ay sal, davay, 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 brad. Aha. Aaa. Tank yandı. Biz yanırıq, evə. Ay, soxum sən qəzadırıq. Biz yanırıq, evə. Biz sen yanırıq. Ala, yanırıq. Ala, düş söndür, düş söndür. Ala düş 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 gir gir tunelin içine, gir tunelin içine, sönəcək cutscene-də. Ala mən dedim bu da düşdü, həqiqə, həqiqə, ciddi ciddi. Fını vururam, niyə minmirəm bu tankı bu? Minmirəm ya ta. Hə, mindi. Minən getdi, tez ol. Söndü, sən o söndür. Aa, maşına minir. Buna bax, maşına minir. Fını vuran maşına minir. Babaş, sən sürsən. Ay öldürdüm. Ay uçtum ben. Ay min min baba şeyleme go minsin tank tüstülür olsa. Ama baba şeyleme. Gehbe seni. Ama fını vururam min mi tanka? Minmek istemir. Baba şu düş bir tane go men sürüm. Düş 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 düş. Ama min mireyim. Düş. Dondu o gitme. Düz değil gitme. Ay bile. İtalya farklı. Ay, düş tanktan. Sen de var. Çok. Ben vurdum sen. Ama minmir tanka. Minmir. Ben tankı hızlı sürmür. Allah bak düştüm. Süre bir yana. Mal. Orkan'ın 600 manat pulu var. O pulunun 30%'ini dondurma alır. Dondurma Orkan dalba yoktu. 180 manatı dondurma böyle. Burak ne bileyim finish hat dedin hem easy idi falan o sözleri işletmiyor bu oyunda. Bir de size bir şey diyeyim. Bak o sözleri işletmeyin. Biz 3 defa, dünenler 3 defa bura geldi. Üçünde de burada attı ha bütün elisinde. Soğuk içine deyirəm, sabah hayatı danışırıq. Belki vurmayasınız. Belki vurmayasınız, onsuz da bizi öldürə bilər, dümdüz keçəydi. Şöyle arkamızdan bizi öldürə bilərlər. Qorxan gözə çöp düşer Burak. O granat amını patladılar. Ye. Ben vurmayacağım biraz. Ne olur ne olmaz. Korkan göze çöp düşer Burak. Ah çok. Hemen o yeri çatdı. Cagerer, cagerer. Rahmete gitti cagerer. Dayan. İçeriye de var, içeriye de var. Vaktim var hele. Alınmayacak, alınmayacak. İçeriye de var. Çüməliyik də ucu. Düşdüm, düşdüm, düşdüm. Öldürməyim mən, düşdüm. Tak, məsuliyyətdə oynayırıq, ciddi oynayırıq bəylər. Bu oyunu biz... Tabii ki, əlimdə kalaş. Yox, sniper. Xəritəyə baxın, xəritə düşmənlərin yerini bildirir. Yes, düşdü. Yaxşı. İndi bilirsən onu. Deyərəm ki, sizin xəbəriniz olsun. Ancaq Papadanya vurmağa çalışırıq. Ay, bilə, o da vay da. Birini öldürdüm hep sonuçta. Ölmədi ama nəsa, indi öldü. Şu qabağa getməliyik, qabaqda Jagger var, yadımdadır o cındır. Ana, Jagger adam var qabaqda. Jagger mənlikdir, Jagger'i sökərəm. Sökürüm, mətəri sökürüm. Yadıma şey gəldi, ya videoların Jagger'in özü sökdüyüm. Sən mi? Ağzımıza dizə bomba atır. Ala yox, ala o maga dəymiş də, həqiqə, ala yox bundan. Mal, niyə maga atırsan ki magada dəysin? Ulan sağ ol. Get, çıxın, qabaqdasın, get, get, get. Ay bu hardan çıxdı, bu heç yox idi əvvəllər. Öldü. De, öldü. Getdi, canım qıldı. Canım qıldı. Uy bilə, sigaret çək öl. Da, abilə yeməyim yoxdur. Pısı var, pısı da bilmirəm nədir.
Tak, videoya baxmısınız ikiniz də? Ha. Baxmısınızsa bilirsiniz də harda necə rəqiblər gəlir. Amma mən zəhmətdir. Biraz boksları partlatmalıyıq, nağarmalıyıq. Mən babaşına gedirəm, sən sep tək get sep. Ha, onca gəcidim, gəcidim septim, sən septimlə get. Hələ onu eşitdim belə yüngül vari. Septim, septimlə get bari. Partlat bunu. Ehtiyat ol, partlayanda ölmə. Çəkil, çəkil. Çöv, getdi biri. Allah, ürəyim dayandı ki, mag özünü partlatdı. Hə, tamam, məndə də yazılmışdı. Oy, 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 qoydular mı? Gizlən, gizlən. Çıxma, çıxma, çıxma. Üstümüzə gəlirlər. Gözlə, gözlə. Deyən, mənə hardan qoyurlar, arxadan? Biri getdi, biri gördü. Hə, hə, arxa var, arxa var. Ehtiyatlı ol. Çox gec gördüm. Sizin arxanızda gəlir, ha. Sizin arxanızda gəldi. ICM. Qabaqda Jagger var, o sizlikdir. Səbişdir. Mənlik, brat. Mənlik, mənlik. Davay, mənə anti-Jagger səbiş deyirlər. Səbiş deyirlər. Səbiş öldü. Onu dedin de bayağı öldü. Buradayım, arxadayım, yavaş yavaş edirəm. Gəlir, gəlirlər, gəl. Görəm, görəm. Keçəlindən qoy da Johnny Sinsin ölsün. Bax, iminlə başdan qoymalısan, ey babaş. Bilirəm, sniper götürdüm. Uy, bro, kim vurur oğlum məni? Arxadan gəlir yenə sizdə. Yo, yo, ay, ay, gizdən. Fulat, mənə kimsə çox pis vurdu, yedir ya, sən arxadan gəlir bəy dedin. Arxadan gəlirdi, qoydum, siz tərəfə gəlirdi. Yo, biz də arxadan gəlirdi. Babaş qabağa gəl, tək qabaqdayım mən. Tək tək onu. Canım az deyə bir dənə gözlü sniperlə gedirəm. Ay, bəli, onda nə var məsə? Hə, burdan sonra qabaqda yadınızda saxlayın. Qabağa gedirik. Amma qabaqda bilirsiniz də mən sniperlə Jaggerləri qaldırmalıyam. Gözdə bu yadıma çıxıb oca burdan ağarmaq lazımdır. Burdan sonra qalxmayın heç ara. Jagger gələcək. Hə, hə, bax burada durun. Deməli bir nəfər yuxarı çıxmalıdır. Baba, mag getmə ora, mag getmə ora, qayıt. Mən çıxıram, mag arxaya qayıt, mag arxaya qayıt. Hara arxaya? Get səbişin yanına. Okey, səbişin yanına qaldım. Tak, bir nəfər öldürdüm. Jagger gəldikcə Jaggerə qoyacam mən, bilirsiniz də. Bir də yanırlar deyəsən. Yox, hələ görmürəm. Burad, burada septim yanına qayıtmaq üçün mən çox uzun getməliyəm. Allah, septim yanındadır, sən hara gedirsən, xiyar? Gəldilər axı, buradadılar. Gəldi Jagger. Aa, Mag, mən sizin yanınızdaydım, dalba yox. Məzərən sən, qayıdıram. Gördün məni, vur. Vurdum. İndi bir tərəfdəki də qaldı. O birisi qaldı, gözlə. Ölür niyə sən? Onu çötü qoylama. Nəfsu, gəldim yanınıza. Kim öldürməliyik, hardan? Sən yox, səbişliydi. Hədi, dur süpürül. Bayaqda mən dağıdırdım, yaxamıyam. Sö, getdi ikincisi də. Ehtiyat olun, yenə adamlar olacaq qabaqda. Yerini deyin. Aşağı ilə gedirik, gəlin. Jaggerlər məncə qutardı. Jagger hər tərəfdə bir dənə idi, elə? Mən, hə. Sö, sən yuxarı ilə, hə, çönən kimi sağda adamlar. Hə, çönən kimi sağda, ehtiyat ol, çox var. Biri getdi. Mag, qabağımdan elə keçmə, xahiş edirəm. Yoxdurlar. Mag, indi bir dənə fikir verir, görün necə qapını açadır. Gözdə yox, gözdə adam var. Mag, Güclənmişəm də güclü. Mag, ayağımın altına ilişirsən, mənlə yan-yana getmə mənlə, xahiş edirəm, mənlə yan-yana getmə. Mənə kömək eləmək istəmirsən, mənə çaşdırırsan, gəl bura. Dayan, dayan. Dayan, biz nə kruq vurduq? Ala kruq vurduq, gəl. Sarıya. Ala kruq vurduq, respawn olacaqlar, ehtiyatlı olun. Bir dəqiqə. Enemy spawned. Bir dəqiqə, burdan idi axı, başa düşmədim axı. Ala biz CEO-ya səhv getdik. Siz də obayabsınız. Sağa. Qabağa, gəl bura. Biz niyə qabağa getməliyik siz zarafası yalına dönün? Millət, sıx getməyin, sıx gəzməyin. Sıx gəzməyin, xahiş edirəm. Mag, xüsusilə də sən. Sağa sola getsən, çaşıram mən. Bəlidir, getməliyik. Gözdə adamlar çoxdur. Mag, dedim getmə də. Yaxşı. Ənə getmə, dolba yoxdur. Mənə vurur. Yox, vurmur. Öldürdüm ikisini. Pardon. Seni də öldürdüm. Üçünü də öldürdüm. Durun süpürül. Mən sizdən daha çox xeyir gətirirəm. Öyrəyim. Yaxşı, xeyir verəm mən. Gəl, cut sen. Save cut sen. Bir dənə görəndə necə atacaq. Bir dənə diqqətə qoy.
Allah yazık Mag'ı yalandan söyleyip ya, bayağıdan tenkit edeyim. Mag, Mag'ı... eştirsen daha da... Sorry Mag, değil. Sorry. Ne oldu? V общем, kısası burada belədir ki, robot biraz məzələnir. Deyir, açmıram, amma aça bilərəm. Onun sahibi de orada deyir ki, sübut elə. Robot da deyir, istədiyim vaxt sübut eləyə bilərəm. O da sırazı qapını açır, bak deyir, deyir, istədiyim vaxt. Bıxsan canım. Tak, babaş. Bura en... Aa, babu sev getdi. Burada... Güzel güzel. Var yok. Bak Allah rahmet eylesin. Solda da varmış da. Ama her yerdediler. Her yerde, her yerde. Aa, onda pisa, onda pisa. Bak bak, sana video. Burak, yadımdan çıxdı. Yo, yo. Mən bu yerinden attı diye, mən çıxdım axı. Yok, e videoda bakardın. Mən kalkıram hocam. Kaçtım ha. Tez o şey hacking. Hacking. Hacking ayağımın altına ilişməsən qaçaram. Oba, onda tər eləyirsən. Prosta şey probel. Burak yemək yeməliyəm yoxsa öləcəm indi. Allah probel eləyirəm ki dal boyub kimi tullanır. Ya. Öldüm. Gözlə, gözlə. Pes etmirik, pes etmirik. Ölmüyor, ölmüyün, ölmüyün. Ola bilsin keçdik. Çıxıram 2 saniye. Dəqiq. Qaçırıq o birisi tez. Mən o birisini deyəm əslində. Buraları təmizləmişəm. O birisində sən niyə hacking eləmirdin o birisini? Abilə, abilə, abilə. Çünki biri qutarmamış, o birisi açılmır. Məzələn sən. Onda sən o hacking. Onda sən o hackingdə başla biz gəlirik. Qoruyarıq səni. Ağıllısınız, siz nə ilə qoruyasınız? Bə mən nədir qorunacam burada? Mən səni qoruyacam, sən də məni. Belə pis çıxmasın qoruyucum da yoxdur. Əslində necə hack edə bilərəm? Ha, çıxdım, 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 çıxdım 2 saniyə. Özünə çıxma, çıxma. Çıxdım işe. Yadımdan çıxdı ki, belə çıxıram. A, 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 a. Çıxma deyirəm, çıxır. Çıxma, sən deməyindən daxı bilət, məndə oyun üçün kayfı durub çıxır. Bıraxcım. Niyə kuvrok eləmir bu, həmişə kuvrok eləyirdi. Eləmir, həmişə eləmir, deyiş arasındadır. Niyə? Üçüncüyə girdim. Görək, eyni vaxtı babaşı, eyni vaxtı sən. Çıxıram. Çıxdım. Çıxdın, çox. Qaç, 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 tez qaç. Tez qaç, öldü oradakı. Some the asshole. Arxadan gülləliyir, nətər qoruyursuz məni? Haydi s***, niyə ölmürsən? 100 dəfə vurdum cündürü. Nətər, öldün axı. Axırıncıya girdim, axırıncıya girdim. Tez gir, tez gir. Girdim. Tez gir mənim yanıma, tez gir mənim yanıma gizlən, tez gir mənim yanıma. Take out deyir, öldürməliyik. Məcələn sənə. Bura, təntidim. Təntidim, hər yerdən gülləliyirlər. Kim öldürür? Adamları, gardiyanları öldürün geçsin hamısını, qutaracaqlar. Bırak, sən tərəfdən gələ bilərlər. Həqiq tutacaqlar ama. Sö, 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 sö. Take out deyir ancaq. Söldü də. Çeşdi. Birinci dəfədə, inanmıram. Oy, bülə. Ay, sən öl. Siz yenə də elə bilə gəzməyin, bir də gördünüz hər tərəfdən cavab verdik. Ha, floor deyir, çıxmalıyıq elə. Yuxarı. Ha. Yuxarı, mən aşağı düşmüşdüm. Mən yuxarı çıxdım. Flor demir, top flor. Bir dənə mənə toxunda nə olar? Ma, baba sən gözləyir oyun. Davay tez gəl, yuxarı. Mən qorxuram Rahat yuxarı çıxdı tez, yox da eşkim. Orbital kanon. Bu nədə? Ölmədik bu yerə də çatdıq, sən öl. Aa, bu nədirsən mən də birinə girdim. Aa, bu məndə var, bu məndə var, bu məndə var. Nədir ki, nə baş verir, nə baş verir, nə var mı? Prosta, hədəflərə bax, apar sağa sola. Hədəflər var, 4 dənə hədəf var, görürsən A, B, C, D. Ha, A, mən, səndə oyun şey eləyir, mən demir. Mən A-ya gedirəm, mən A-ya gedirəm. Mən B-yə, mən B-yə. Mən heç nə başa düşmədim. Ha, indi yenirik. Biz bu üçün. Sarı hadadır. Ta, kara gedirik.
Bilmiyorum, sarı hardadır. Go to the lab aşağı exit. Kadar. Uşaqlar dedim üçün. Ay bir aşağı mərtəbədir. Deyilmiş. Sevindim ki hamımız eyni mallıq elədik. Gəldik ya. Burada hara getdiniz? Pləkan burdadır. Bura indi tökülüşə də bunlar. Dəli varam. Nə qədəm gülərəm ha. Oradan yen aşağı, yen aşağı, yen aşağı, yen aşağı, yen aşağı. Yes, yes, yes. Aşağı yerdən düşürsüz. Nerede lan burada mı? Gel, sen mi burada ay seçtin? Benim yanıma gel, benim dağımda gel. Geldiğimiz yerden gideyim ben de. Prosto yere düştüm. Lol. Plakansız prosto düştüm. Millet. Ha, o var öyle şey ha. Abi la ağzı üstü düştü. Gel, gel. Mag, bura gel. Mag, bura gel. Buradadır sarı. Ben çattım vıkıda. Düz deyir, düz deyir, düz deyir, düz deyir. Çatıram ben de. Abi geldiler, geldiler, geldiler. Geldiler, geldiler, tez ol. Tekem, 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 tekem. Sen taş değilsen. Jager var, Jager var qabaqda. Sen ne iştirsin? Xırdaları öldürə birinci. Bu sefkan kim bu? Al, al, al. Ay yox, Jager yox imiş, pardon. Bir təmizdir, təmizdir. Tamam, təmiz bilək. Məni sən vurdun, nə səhvdən? Öl. Canımız ponu, ümid edirəm, hə? Paçdi. Gəlin, gəlin, hara getdiniz? Öldü, öldü, öldü. Burada adam var. Kim vurur arkadan? Babaş, sağ olsun. Bədənə vurur. Bırak gözünü koy, kalksın başından koyun bunu. Yanımdadır. Şu, gel. Bile! He yaxşı da az söydən ha! Tak, adam var. Bir dənə də var. 2 dənə də var hətta. Burad, hərtəyə baxa bildik. Abi la partlatdım arasa yandırdım. Çıxan kim nətər qoydu oğraş. Zahide sen sorum git. Daha da kabak. Kabak. Aa buralara biz çatmamış. Ha, gel buraya sarı bu. Bu hero gel, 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 başarırsan. Kaç sen kaç sen. Ama yok. Aha oy oy. Ne? Aa onlara mineci indi. Onlara mineci. Sen öl onlara mineci. Yeah. Alan ya bulmadık. Ne ona? Olmaz çünkü. Bahadır çünkü aparat. Dedim size. Ya Allah ya. Ne olur checkpoint bize olsun. Checkpoint. Yo checkpointi bilmirəm yalan deyirəm ama eğlen. Checkpoint. Dax sürmeye bacarsın. Yok yok nendendi? 8 ile kabağa gelirler. Ha gösterdi gösterdi. Aynen şey. Ala bildiğin şey. Neyle vururlar be atışma? Şey nendi? Kullanma. Bir tabi patladın da. Neyle de raket atmak? Orta, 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 kullanma. Allah space bar. Boştu. Ver tarafları ben neydi, onu tapın. Gedirəm, ben onun arxasıyla gedirəm. Rahat necə pravel edirlər? Allah, samolyot nətər sürsən, samolyot vertolyot, o da eyni şeydir. Burada çok göydən uçma həqiqətən. Onu da tutam, duramayasın.
Diyan. Çatdım bu xiyara, prosta vuramıram mələk. Yuxarı necə qatdı? W ilə ikini sıxmalıyam, necə? Partlatdım bir dəfə, qoydum. Bir dənə qoydum. Bir dənə də qoydum. Evet, məni öldürürlər, ey. Bana işini örgətməziz deyə, məni öldürürlər. Ay kişi, vertolot, bildiyim bir... Şo! Triginta septem kirliyət o... Ay, kullandım! Kullandım! Aç paraşütü! Abi ile uduzduk. Niye? Tullandıqsa yok çünkü bunu sağ salama çatdırmalıydı kaparı. Dik Allah'ın işi gibi mi ne? Kazacak koymayın kaçsın. Tez vurun. Bırak bu oyunun mantıksız oldu bunu bir daha prov. Ay bile. Mark çok güzel gözlerim var demişim bunu sana. Bırak, ne baba... Gör burada ne babat idare edir ama yukarı çıkanda özüm birbirimize çırpırır özüm. İşte orasıdır ki ben hiç idare edemiyorum burası. Brat, samolyot, bildiğin samolyot. Vertolyot, yok yok, samolyot yok, vertolyot, yukarıda yazı bakalım sana. Ben onu idare edemiyorum ama işte orasıdır. Naz, bana yazdık, oku. Ben bunu edemiyorum. Ah, vurdum, vertolyot vurdum. Yok, vuramadım. Biz şimdi neye meleyik? Brat, partlatmamalıyım, babaş kimi düşməməliyik. Çünkü ne var mı dedi, misyan deyince? Heç ne, mən gedib öldürürəm, siz prost vertolyotları partladın. Mən qabağa getdim üçünün. Ya qabağ, məndən qabağda da var kimsə. Raket 2-2 atın, 2-2 atın, birincisi dəyməyə bilər. Bir dən 7-yə basın, gör. Ah, vertolyot partlattım, ol. Aa, bu xiyara çatdım, xiyara çatdım. Vur onda. Ala yok. Ne yapayım lazım? Onu satın vermek lazım. Ala hiç ne görmürüm. Mevbiden 7'ye basın gör ne olur. Hiç ne. Koy ana hiç ne. Ala vertolyotlar... Ha şu, a 10 Hz rahmetli oldu. Şu, indi vertolyotlar da... İndi sarı nöqtəyə gedirik. Yes! 8 ile W çıxmaq lazım belə qabağa getmək için. 8 ile W. Vertolyot kaçırır bizden, mənimle gəlir. Kaçır, hə. Başçılarını öldürdü, erkəklərini öldürdü ona göre. Hə. Babaş, bir de tullanma ne olur, tullanma. Ne olursun qarşı tullanma. Evimizden tullanıram, ne olur. Bir dakika, tullanmayacağım sen, niye mənə proşüt veriblər? Ay belə. Yox, brat, lazım değil. Yoxlama, o sualı yoxlama. Keçen dəfə yoxladın. Keçen dəfə yoxladın 16 saat geri çıxdıq. Evet sən öl. Tax, bir dənə təxmini. Ha, üçümüz bir yerdəyik də səfələmdəmsə. A, indi nə bilmirəm mən qurtardığımızda 100 saat. Qurtarmamışıq. Ağzını xeyrə aç. Baba 100 saat nasıl yenə verəcəyik? Yo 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 yo. Buranı mən hansısa videoda görmüşük qurtarırıq. Bak gedirik orada enriyi, Baker bizə öyüd nəsi, yox Baker yox, ala Baker. Baker? Ala yox, Baker yox, o düşük iki dənə gədə var, bir dənə qara arvadla, bir dənə də arıq oğlandı. Ala, valla bu nəsə verəcək, yalan, bir dənə oğlandı. Siz nətər də tez çatdı öz? Ama siz nətər də tez çatdı, gel köməliyim bak. Cini baksanda nə olur, gel. Şeyləri, ayaqları çıxır. Nə xeyir var? Ondan salmasan sayılmayacaq. Hə, ondan qoymasan sayılmayacaq. Uyublar, nə səl gəl düşürdüm mən bunu? Cü yəni emmə üçündür. Maga bax, gəl dənə maga baxaq da burdan, ona bax. Cü ayaqlarını qaldırır bunun, hə. Etiyyat ol. Dana. Tanımını. Ne keşeydi? Ne dinler? Aşağı sını basa saxla. Sını başa saxla, başılı saxla. Günü basa saxlayaraq. Günü vur bir dənə. Günü vur bir dəfə. Vurmuşam. Vurmamsan, ayaqlar çıxmayıb. Ayaqlar çıxmayıb. Ay sa. İndi onda məndə çıxmayıb ayaqlar. Yes! Olsun. Yok, inanmıram. Yok. Get in a truster deyir. Ama get in a truster deyir. Ona da mıydı? Fuck you. Yok. Kim bilmemiş lan indi?
Ama yukarıda saklamalıyız deyorsan. Aa düz deyə, yukarıda sakla. Sus. İndi olacak, indi olacak. Yukarı yok ya, aşağı ne yapar, aşağıda ne yapar? Bence yok, bence yok. Ba burada. Bence ba burada. Ayısı ba burada. Ha, şu sayıldı, sayıldı mende. Sus. Kılıbı ben ne çıkmıyor? Şu yo yo, çıkmayacak, çıkmayacak. Ben çıktım axı. Mende dondu, mende dondu oyun, niye? Mende de donu, hamı da donu. Niye? Bak attım. Topal Temur geldi, Topal Temur. O Lester değil, Topal Temur. Oh, blyat. Çektim. Geralt. Görsen. Ha? Bir dakika, Septem'in atbaş anı. Septem'in atbaşı bu kostümdaki, misyadaki kostüme göre çıkıp. Arzayın xala. No, not exactly. What do you want, asshole? I don't see the добрая совесть за сложные. Давайте так и укажем в протоколе. Протокола не будет. Я там давал VHS озвучкала, Септем. Одноголосый, кассетный. Да, дебила. Они там орда дивара. Мистер Крис, biz Apple gönderdi. Çok sağ olun. Bu da sana Azerbaycan dili tercümesi. Yaxşı. Vabşim, nə oldu bilmirəm. Bir dənə ümumi hekayənin danışında. Bu boyda keçmişi bilmirik nədən baş verir. İşləm, sən qozuna qalmamışam an. Ay, vabşim, deyəsən dünyanı xilas elədik. Çox zor oyuncum var, çox seksi oyuncum var, gözlə görürüm. Oyuncuma baxıram, doyamıram. Düzün deyil. Baba şox, kopya baba şox dedi, sən öl, yarı dağılma. Magda özünə oxşuyur, azlarımız. Haa, mən rüji sansım var. Əziz izləyicilər, qarşınızda görünüz, dörd göz açıqarıq, John Blaze. O John Blaze bizə 1 milyon pul verir, brat. Oğlum, götündən burda. Aa, gördüm bratı var, götündən bratı var. Babaş psikə qaldı, belə gözü laf balacalandı. O, achievement verdi. Magaz olsun. Platinum, Platinum, I am the king, bля. Yeboy. Anam mənə pul. 1.2 milyon kazandık. 180 faiz mənim, 180 min mənim. Biz bu istirəcə pul. Of, 230 min. 530. Allah, mənim 100 milyonum var, mən niyə sevinirəm belə 230 minə? Burak, çünki bu ən ağır toplam 230 mindir, ona görə. 590 min də puldu ya. Of, bəyat. Oh. Allah, 500 pul cəhənnəm, misiyanı keçdi. Bax, o uzun var, görürsünüz, o uzun uzun. Misiyanı, bax, bu misiyanı yaradanın münasib yerinə girsin, bax, bu uzun şey. Dat. Motosiklımı gətirməyə qasırdım. Da, nə motosikl? Mənim motosiklım, parkovkadadır. Of, qədarıxmışam motosiklına. Əl süpür, cündürə bax. Cündürə bax. Brat, ənənəvi qırışma, ənənəvi qırışma. Why? Why did you do this, asshole? Nelad, nax, bax, nelad. Matasko manı bəs? Babaş oğurradı, babaş öldürdü. Babaşı oğurradım, yoxsa bu babaşın maşını deyil. Babaş, sən maşınıydı bu. Babaşla burada paltıqda oynayır. Babaşı əzdim, babaşı göydə əzdim özlə. Babaşı əzdim. Yazıq babaş. Babaş, gəl bura əzdim səni, motosiklımı götürüb qaçsan baş. Şey, o motosiklım məndədir, əl çəkin məndən. Əşşəyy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 y
Hay Allah.